Salam, əziz tələbələr. Bugünkü mövzumuz 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatıdır. Bildiyiniz kimi, Məhəmməd Füzulidən sonra 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatı yeni bir dövrə qədəm qoyur. Yəni, daha doğrusu, yeni bir ədəbi məktəb, Füzuli ədəbi məktəbi öz sağlığında formalaşır və onu davam etdirən şairlər nəsli də yetişir. Lakin 17-18-ci əsrlər Azərbaycanın ictimai-iqtisadi vəziyyəti, siyasi mübarizələr, sosial çəkişmələr, feodal müharibələri və s. Ədəbi yaradıcılığa, ədəbi prosesə də təsir göstərirdi. Dövlət mərkəzləşdirilmiş dövlət müstəqilliyinin zəifləməsi, xanlıqlara parçalanma, bir sıra xanlıqların, Təbriz xanlığının, Gəncə xanlığının, Qarabağ xanlığının, Şəki, Şirvan və digər xanlıqların meydana gəlməsi, hər xanlığın özünün müstəqil siyasət yürütməsi və s. xanlıqlar arasında mübarizəni qızışdırır. Əhali bir yerdən digər yerə köç etməyə məcbur olur, deportasiyalar baş verir və bu da ədəbi prosesə də təsir göstərirdi. 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatı bildiyimiz kimi yeni dövr Azərbaycan ədəbiyyatının birinci mərhələsidir. Başqa sözlə desək, 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatı birinci mərhələ kimi bu dövrün özünə məxsus xüsusiyyətlərini ehtiva edir. Həmin dövrün, yeni dövrün ikinci mərhələsi 19-cu əsrdir, üçüncü mərhələsi isə 20-ci əsrin əvvəlləri, yəni 20-ci əsrin əvvəllərindən 20-ci illərin ortalarına qədərki dövr, yeni dövr Azərbaycan ədəbiyyatının son təsnifatlarda üçüncü mərhələsi kimi qruplaşdırılır. 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatında bir sıra tarixi, mədəni, ədəbi estetik, etno-milli xüsusiyyətlər yaranıb formalaşır. Bir sıra yenilikçi meyillər əvvəlki ədəbi mərhələdən fərqli olaraq bu dövrdə məhz yaranır. Son tədqiqatlarda, xüsusilən akademik Nizami Cəfərovun tədqiqatlarında 17-ci, 18-ci əsrlər Azərbaycan ədəbiyyatı intibah ədəbiyyatı kimi səciyyələndirilir. Burada da özdə həm də intibah edən birinci mərhələsi kimi səciyyələndirilir. Bu cürə xarakterizə olunur. Qeyd etdiyimiz kimi, birinci mərhələ milli intibah ədəbiyyatı kimi səciyyələnir. Burada da əsas faktor kimi dil məsələsi əsas götürülür. Çünki 17-ci, 18-ci əsrlərdə xüsusən Molla Pənah Vaqifin, Molla Vəli Vidadinin və digər şairlərin yaradıcılığında Azərbaycan dili özünün poetik səciyyəsi ilə, xəlqi mahiyyəti ilə, xalq canlı danışıq dilinin əsaslarında ədəbi nümunələrin yaranmasında başlıca rol oynayır. Daha doğrusu bir münbit zəmin rolunda oynayır və əsas funksiyasını da bu cəhətdən yerinə yetirir. Bu dövrün ədəbi yenilikləri, xüsusiyyətlərini bu cürə qruplaşdırmaq olar. Birincisi, 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatı realist ədəbiyyatdır. Bu dövrdə bir sıra yeni janrlarda əsərlər yaranır. İkinci, demək, xalq yaradıcılığı folklor yazılı ədəbiyyata güclü təsir göstərir. Üçüncüsü, aşıq ədəbiyyatı özünün inkişaf dövrünü, inkişaf mərhələsini keçirir. Xüsusilə dastan yaradıcılığı bu dövrdə çiçəklənir və bu dövrdə Abbas Tufarqanla, Sara Aşıq, Xəstə Qasım və digər görkəmli, qüdrətli şairlər, aşıqlar, şair aşıqlar yetişir. Koroğlu kimi Azərbaycan ədəbiyyatında şöhrət qazanan folklorumuzda epopeya məhz bu dövrün ədəbi məhsuludur. Əsas xüsusiyyətlərdən biri də təkcə təsəvvüf ədəbiyyatının, yəni sənət ədəbiyyatının mövqeyinin zəifləməsidir. Və burada ürfani ədəbiyyat nisbətən zəifləyir, qeyd etdiyimiz kimi realizm güclənir. Dövrün əsas yeniliklərdən biri də Füzuli ədəbi məktəbinin davamçılarının yetişməsidir. Bildiyimiz kimi Füzuli ədəbi məktəbi keçən mühazirədə də biz dedik, elə qüdrətli təsir gücünə malik idi ki,
Cəfər Cabbarlı'nın təbirinlə desək, Füzuli ədəbiyyatımızı bir sehrə salmışdı. Bu sehri, tilsimi ilk dəfə qıran Mirzə Ələkbər Sabir oldu. O Mirzə Ələkbər Sabir də bildiyiniz kimi Sabir Ədəbi Məktəbinin əsasını qoydu. Dövrün yeniliklərindən biri də tarixi mənzumələrin yaranması idi. Mənzumə ərəb sözüdür. Bildiyimiz kimi sıra, düzüm anlamını ifadə edir. Həmin dövrdə, hər hansı bir dövrdə baş verən mühüm ictimai siyasi hadisələr, tanınmış şəxsiyyətlər haqqında mənzumələr yaranırdı və bu mənzumələr həmin hadisələri reallığınla əks elətdirirdi. Bu dövrdə əsas məsələlərdən biri də bədii nəsr nümunələrinin, ana dilində ilkin bədii nəsr nümunələrinin yaranması idi. Məsələn, Mir Möhsün Nəsrinin Tutunamə, Məhəmmədin Şəhriyar, Vəli Ərəşinin Düz və Qazi kimi əsərləri düz oğru deməkdir. Və s. kimi əsərləri Azərbaycan ədəbiyyatının həmin dövrdə yaranmış ilk nəsr nümunələri sayıla bilər. Doğrudur, bu nəsr nümunələrində folklor motivləri, şifahi xalq yaradıcılığından gələn ünsürlər, süjetlər hələ çox güclüdür. Daha doğrusu, bu adını çəkdiyimiz əsərlərdə sırf fərdi yaradıcılıq məhsulu olsa da, burada folklor ünsürləri həqiqətən çox güclüdür. Bu dövrdə demək, Fədai Təbrizinin Bəxtiyarnamə, Ağa Məsih Şirvaninin Vərqə və Gülşah, Sadiq Bəyəfşarın Şöhrət-i Abbasın Qələbə kitabı və digər əsərlər çox məşhur idi. Realist meyillər, orta əsrlər Azərbaycan ədəbiyyatında yeni dövrdə yaranmış poemalarda lirika deyil, hadisə, əhvalat daha çox əsas yer tuturdu. Bu dövrdə yaranan tarixi mənzumələri xüsusilə qeyd etmək lazımdır. Məsələn, bu tarixi mənzumələr içərisində Şakir Şirvaninin Əhval-ı Şirvan mənzuməsinin adını çəkmək vacibdir. Şakir Şirvani burada Sam Mirzə adlı bir fırıldaqçını ifşa edərək onu demək, hilə ilə hakimiyyət başına gəlmək istəyən, fitnəkarlıq törədən bir insan kimi onu tənqid ateşinə tutur. Ağa Məsihin Şirvaninin tarixi mövzuda yazdığı mənzuməsi 1749-cu ildə Şirvanda baş verən real bir hadisənin əsasında qələmə alınmışdır. Bildiyimiz kimi, həmin dövrdə Şahsevənli Əhməd Nadir Şahın köməyi ilə hakimiyyətə gəlir və burada demək, Şirvana hücum eləmək istəyir. Amma həm də Azərbaycanı parçalayıb, öz mənafiyi üçün Dağıstanla, Türkiyə ilə əlaqələr yaradır, Azərbaycanı parçalayıb, öz mənafiyi üçün hökumdarlıq iddiasına düşür. Lakin digər xanlar onun bu niyyətinə qarşı çıxırlar və onu Ağsu çölündə gedən vuruşda həm özü həlak olur, həm də qardaşı. Ağa Məsih bu tarixi mənzumədə fırıldaq yolu ilə xalqın mənafiyini güdməyib, lakin öz mənafiyini güdən, siyasi çəkişmələrdə varlanmaq ehtirası güdən insanların tipik xüsusiyyətlərini tənqid ateşində tutmuş və Şahsevənli Əhmədin simasında onun aqibətini göstərmişdir. Bildiyimiz kimi klassik ədəbiyyatımızda, məsələn Nizamidə, Füzulidə, Əfsələddin Xaqanidə və digər şairlərin yaradıcılığında zülümkarlıq həmişə pislənmiş, xalqın mənafiyini düşünməyən, xalqdan ayrı düşən hökumdarların aqibəti örnək kimi nümunə göstərilmişdir ki, xalq və hökumdar həmişə bir olmalıdır ki, ölkədə firavanlıq, xoşbəxtlik hökum sürsün. Bu dövrdə mühüm mənzumələrdən biri də Molla Vəli Vidadinin Müsibətnamə əsəri idi. Bu, onun dostu Hüseyin xan Müştaqın ölümünə həsr olunmuşdu. Bu, mühazirənin sonrakı mərhələsində biz bu haqda söhbət açarıq. Deməli, qeyd etdiyimiz kimi, bu dövrdə yaranan mühüm yeniliklərdən biri nəsr əsərləri idi ki, bu nəsr əsərləri də ana dilinin ilkin nümunələri sayılırdı. Həmin dövrdə poema janrı da
folklor motivləri əsasında, klassik ənənələr əsasında poema janrı da xeyli inkişaf edir və bu dövrdə Fədai, Sahib Təbrizi, Qövs-i Təbrizi, Yusuf Məddah və digər şairlər dəstəsi yetişir. Onların həm lirik, həm də epik yaradıcılığı bu baxımdan çox səciyyəvidir. Qeyd edək ki, bu dövrdə yetişib fəaliyyət göstərən şairlərdən biri də Fədai Təbrizi idi. Fədai Təbrizinin həyat və yaradıcılığı haqqında bizə məlumat çox az gəlib çatmışdır. Onun yeganə əsəri bizə Bəxtiyarnamə poeması gəlib çatmışdır. Bu, On Vəzir adından da tanınır və bütün bu poemanın süjeti onluq üzərində qurulmuşdur. Məsələn, Nizami Gəncəvinin 7 gözəli necə 7-lik, 7 nağıl, 7 məhbus və s. üzərində qurulur. Xətanin Dəhnamə poeması onluq, 10 məhdub üzərində qurulursa, Şərq ədəbiyyatında ümumiyyətlə 10 vəzir, 10 quldur, 7 quldur, 7 vəzir və s. kimi belə rəqəmlər üzərində, silsilə nağıllar üzərində, motivlər üzərində qurulan əsərlər çoxdur. O cümlədən biri də Fədainin Bəxtiyarnamə poemasıdır. Bu poema qeyd etdiyimiz kimi 10 vəzir adınla da tanınır. Ənənəvi mövzuda yazılmış bu poemanın yeganə əl yazmasını 1945-ci ildə Qulun Hüseyin Beqdeli Cənubi Azərbaycandan tapıb üzə çıxarmış və onu çap etdirmişdir. Əsərin bəzi hissələri cırıldığından onun bərpasını bir fars dilinə tərcümə olunmuş Bəxtiyarnamənin əsasında, fars dilindəki Bəxtiyarnamənin əsasında bərpa etmişdir. Əsərdə ədalətli hökmdar, sosial bərabərsizlik, insanın mənəvi cəhətdən yetkinləşməsi və s. süjetlər xüsusi yer tutur. Bəxtiyarın tacir məcərasını nağıl etməsi, Xacə Həsən Bazərgənin hekayəsi, süjetlərində az gözlülük, var dövlət ərsliyi, vara dövlətə susamaq və öz xoşbəxtliyini başqalarının bəxtbərinin üzərində qurmaq kimi ideyalar, xüsusiyyətlər göstərilir. Məsələn, Bəxtiyarın tacir macərasını nağıl etməsi hissəsində bir tacir var dövlətə yayılmaq üçün öz xoşbəxtliyini xalqın bədbəxtliyi üzərində qurur. Onun vara dövlətə ehtirası o qədər güclüdür ki, tacir deməli çoxlu buğda alır, onları ambarda saxlayır ki, aclıq düşəndə o cəmaatda bunu baha qiymətə satsın. Lakin tacir öz arzusuna yetişə bilmir. Bundan sonra başqa fırıldaqları əl atır. O uzaq səfərə çıxır və varlanmaq ehtirasıyla bir bağbanla rastlaşır. Bağban çox sadə qəlbli, zəhmətkeş bir insandır. Lakin tacir ona nə qədər yaxınlaşır, bağbana qulluq eləyir, onunla dostluq eləyir. Amma yenə ürəyindən xəbis niyyətindən əl çəkə bilmir. O, burada da öz məqsədinə nail ola bilmir. Şair onu sonraki səfərlərində qəbbaslarla, yəni dənizin dibindən sədəf çıxaran, bir vari çıxaran qəbbaslarla rastlaşdırır. Qəbbaslar bunu kasıb bir adam zənn eləyərək ona çoxlu dür bağışlayırlar, var dövlət bağışlayırlar. Lakin tacir yenə xoşbəxt ola bilmir. Yəni, xoşbəxtlik malda pulda deyil. Şair həmin o ideyanı belə bir misralla ifadə edir ki, ki hər kimsəyə yoxdur mal-ü nimət, canında yox onun üçün qədri qiymət. Yəni, şair kasıblara qiymət verilmədiyindən şikayətlənir. Digər bir tərəfdən malın, pulun, var dövlətin xoşbəxtlik gətirmədiyini də ifadə edir. Tacir quldurlar tərəfindən soyulduqdan sonra bir şahın sarayına düşür. Şahın ona yazığı gəlir. Ona çoxlu var dövlət bəxş eləyir. Hətta sarayında xəzinədar vəzifəsinə də qoyur. Yenə tacir az göz və xudbin olaraq qalır və onun həyatı faciə ilə bitir. Deməli, burada Fədai belə bir ideyanı əsaslandırır ki, vara dövlətə həris olanlar heç vaxt xoşbəxtliyə qovuşa bilməzlər. İnsanın xoşbəxtliyi var da, dövlətdə deyil. Və o, burada tacir kimi xudbin insanların simasında vara dövlətə hərisləri, zavallı, alçaldılmış
məqama düşdüklərini göstərməklə yanaşır. Həm də sadə adamların, sadə insanların, zəhmət insanlarının xoşbəxtliyini, onların insanlara bəxş elədikləri yaxşılıqları poetik misralarla ifadə edir. Poemanın maraqlı yerlərindən biri də Bəxtiyarla bağlı məqamlardır. Bəxtiyar Azadbəxt adlı şahın oğludur. O düşmənlərin hücumu zamanı Bəxtiyar uşaq ikən atası və anası tərəfindən qorxub qaçırlar düşmənin qorxusundan və uşaq orada qalır. Nətər yadınıza salın, məsələn, kitabı Dədə Qorqudda düşmən hücumu zamanı Aruz Qocanın oğlu yaddan çıxıb Basat obada qalmışdı. Belə bir sujet burada da var. Uşağı təsadüfən oradan bir Ziyət Həramı adlı bir quldur tapır, onu öz oğlu kimi böyüdür, yəni quldur kimi böyüdür. Sonra Bəxtiyar Şahın sarayına, yəni öz atasının sarayına düşür. Orada o tanınır, amma özünü qorumaq, yəni ölümdən yaxa qutarmaq üçün nağıllar söyləməyə başlayır. Bu şərqdən gələn, klassik ədəbiyyatdan gələn bir ənənədir və Bəxtiyar burada ölümdən qurtarmaq üçün müəyyən möhlətə malik olur. Azadbəxt sonda öz oğlunu tanıyır və onu cəzalandırmır. Poema belə bir nişbin sonluqla bitir. Ümumiyyətlə, poema insanları fədakarlığa, yaxşılığa səsləyir. Zülümkarlıq, xəbisliyik, var dövlət tərsliyi tənqid olunur. Məsələn, Dadbinin sərgüzəşdi, Bəxtdə zamin sərgüzəşdi və s. kimi hekayələrdə bu cürə mənfi keyfiyyətlər tənqid olunur. İnsanlar haqqa dələtə çağırış bu poemada olduqca güclüdür. Ona görə də Fədainin bu Bəxtiyarnama poeması Azərbaycan ədəbiyyatında özünə məxsus bir yer tutur. Bu dövrdə Füzuli Ədəbi Məktəbinin davamçılarından biri də Gövsü Təbriz idi. Əlizəm Gövsü Təbrizinin həyatı və yaradıcılığı haqqında bizə çox az məlumat gəlib çatmışdır. Azərbaycan ədəbiyyatı tarixində Gövsü təxəllüslü 3 şair mövcuddur. Həmid Arasının apardığı tədqiqatlara görə bu şairlərin hər üçü eyni nəsildəndir. Yəni, eyni nəsil şəcərəsinə malik olan şairlərdir. Gövsü sözü göydə bir bürcün adıdır. Bu bürc sabitdir, yeri tərpənmir. Yəni, məcazi mənada o bu təxəllüsü götürməklə demək istəmişdir ki, digər şairlərdən fərqli olaraq mən heç kəsin süfrəsinə, yəni heç kəsin yaradıcılığına göz dikmirəm. Nə varsa, mənim yaradıcılığımda yalnız özümə məxsusdur. Qeyd edək ki, Gövsü Təbrizinin haqqında bir sıra tədqiqatlar aparılmışdır. Xüsusilə Mirəli Seyidov onun haqqında Gözü Təbriz adlı bir monoqrafiya yazmışdır. Salman Mümtaz, Həmid Araslı, İsmail Hikmət və digər tədqiqatçılar Gözü Təbrizini müxtəlif səhifələrdə araşdırmışlar. Demək, Gözü Təbrizinin qəzəllərində mənəvi gözəllik, insani duyğular və s. xüsusi yer tutur. Təzkirələrdə onun haqqında məlumat çox az verilir. O da məlumdur ki, Gövsü Təbrizi Təbrizdə anadan olmuş, lakin demək, oradan uzaqlaşmışdır müəyyən səbəblər üzərindən başqa bir yerlərdə həyat sürməyə məcbur olmuşdur. Ona görə də Gövsü Təbrizi həmişə Təbrizi xoş hisslərlə anmış və Təbrizə özünün məhəbbətini poetik yaradıcılığında ifadə eləməyi özünə mənəvi bir borc bilmişdir. O da məlumdur ki, Gövsü Təbrizin atası İsmail Gövsü, biz dedik ki, ata, baba, nəvə, oğul belə eyni nəsildəndilər. Qaşıq, yay düzəltməklə ailəsini dolandırmışdır. Lakin dövrün açıq gözlü bir insanı olmuşdur. Həm də şeirlər, maraqlı şeirlər də yazmışdır. Demək ki, Gövsü Təbrizi öz yaradıcılığında həm klassik şiir, həm də xalq yaradıcılığı qaynaqlarından məharətlə istifadə edərək gözəl sənət ənənələri əsasında qəzəllər yaratmışdır. Onun qəzəllərindən, məsələn, diqqətlə nəzərdən keçirdikdə bu qəzəllərdə
gözəlin mənəvi daxili gözəllikləri, aşiqin ona bəslədiyi hisslər poetik bayanlarla eşit olunur. Ümumiyyətlə, Qövsü Təbrizi məhəbbəti insanı kamilləşdirən, insanı fədakarlığa, vəfaya, sədaqətə səsləyən bir hisslər kimi, insanı keyfiyyət kimi tərənnüm eləyir. Və bu tərənnümdə də real boyalar daha çox xüsusi yer tutur. Məsələn, o qəzəllərinin birində yazır, bir sən kimi gül yoxdur bu güllər arasında. Yox, mən kimi bülbül, həm bülbüllər arasında. Tərk etmə gözü könlüm kimi, sonra tutar məskən, ya çeşmələr üstündə, ya göllər arasında. Xüsusən son beytdə qüvvətli bir mübaliğə şair, qüvvətli bir mübaliğə yaratmışdır və bu mübaliğədə o lirik qəhrəmanın öz sevgisinə bəslədiyini, onun üçün göz yaşı axıtdığını, göz yaşının axıb ümmana döndüyünü poetik bayalarla əks elətdirmişdir və buna görə də o öz şeirlərində bu cürə bədii boyalarla, ifadələrlə gözəlin təbii portretini yaratmağa müvəffəq olur. Onu da qeyd edək ki, demək Qövsü Təbrizinin poeziyasında ənənəvi təşbihlər, xalq danışıq dilindən gələn ifadələr, klassik poeziyamıza məxsus obrazlar kifayət qədərdir. Lakin o bundan hamısının sənətkarlıqla, yaradıcılıqla istifadə edir. Buna görə də Qövsü Təbrizinin yaradıcılığında bu cür sənətkarlıq məsələləri onun özünə məxsus ədəbi, estetik keyfiyyəti kimi səciyyələnir. Bu baxımdan Qövsü Təbrizinin poeziyasında özündən əvvəlki Füzuli ənənələri xüsusilə, Füzulinin qəzəllərində olduğu kimi məhəbbətin insanı kamilləşdirdiyi, məhəbbətin insanı fədakarlığa, dözmə apardığı bir insani keyfiyyət olduğu əks olunur. Bu da Qövsü Təbrizinin 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatında öz rolunu müəyyənləşdirir. Bu dövrdə yaşayıb yaratmış görkəmli sənətkarlarımızdan biri də Sahib Təbriz idi. Sahib Təbrizi Azərbaycan ədəbiyyatında Hind səbkisi deyilən bir poetik yeniliyi gətirmiş və məşhurlaşmışdır. O, 1601-1677-ci illər arasında yaşayıb yaratmışdır. Onun xalq həyatına meyilli, yəni xəlqi poeziyası Azərbaycan ədəbiyyatının sonraki dövrlərində digər şairlərin yaradıcılığı üçün bir təkan, münbit zəmin rolu oynamışdır. Sahib Təbrizinin Azərbaycan ədəbiyyatındakı mövqeyi Füzuli ədəbi məktəbinin qüdrətli nümayəndəsi kimi tanınmasıdır. Başqa sözlə desək, Sahib Təbrizi öz yaşadığı dövrün Füzulisi kimi belə bir şöhrət qazanmışdır. Onun farsça bugünə farsça divanı, Azərbaycanca 17 qəzəli, Qəndəhər namə məsnəvisi, Səfinə-i Sahib təzkirəsi və bəzi nəsr nümunələrindən parçalar, müəyyən parçalar bu günümüzə gəlib çatmışdır. Ümumiyyətlə, Sahib Təbrizinin şeirlərində məhəbbət mövzusu əsas yer tutur. Bu, digər klassiklərimizin əsərlərində də aydın məsələ ki, belədir. Mənbələrdə onun Mahmud və Ayaz adlı nəsr əsəri də olduğu haqqında məlumat olsa da, hələlik bu bizim əlimizdə yoxdur. Amma mənbələrdə belə bir əsərin adı çəkilir. Sahib Təbrizinin bir, deməli, yaradıcılığında Səfinə-i Sahib təzkirəsi də mühüm yer tutur. Qeyd edək ki, Səfinə-i Sahib təzkirəsində 25 min beyti əhatə edən şairlərin 800-də yaxın şairin yaradıcılığından ədəbi nümunələr toplanmışdır. Bu da çox böyük, belə ağır, tədqiqatçılıq işi tələb eləyən, həm də yüksək zövq və sənətkarlıq tələb eləyən bir məsələdir. Sahib Təbrizinin poeziyasında qeyd etdiyimiz kimi aşiq və məşhur əsas obrazlardır. Və Sahib Təbrizi insanın mənəvi hisslərini öz qəzəllərində olduqca səmimi və poetik misralarla, təsirli ifadələrlə əks etdirir.
aşık qanını vəsməli qaşın nihan içər. Cüvərli tığqın ara, peyvəstə qan içər. Sahib ki, mən onun sözünü yerə salmadım. Bilməm nə üçün mənim qanımı asiman içər. Yəni, Sahib Təbrizi yenə bu son misralarda bir qayda olaraq, digər şairlərdə olduğu kimi qüvvətli bir mübaliğə işlətmişdir ki, mənim qanımı bütün asiman içər. Amma mən sevgilimin heç bir sözünü yerə salmamışam. Onun bütün dediklərinə əməl eləmişəm. Ümumiyyətlə, Sahib Təbrizinin poeziyasında insani hisslər, realist real duyğular, mənəvi zənginlik, insanın yaxşılığa hüsn rəğbəti, pisliyə nifrət hissləri dolğun şəkildə əks olunmuşdur. Bu mənada 18-ci əsr Azərbaycan poeziyası milli ədəbiyyatın erkən realizm dövrünün hazırlıq mərhələsi kimi səciyyələnir. Xüsusən burada Sahib Təbrizinin özünə məxsus rolu vardır. Onu da qeyd edək ki, Sahib Təbrizi, bəyək dedik ki, biz heç vaxt Təbrizi unutmamış, həmişə öz əsərlərində Təbrizin adını çəkmiş və onu həsrətlə xatırlamışdır. Yəni, Sahib Təbrizin həyatı çox keşməkeşlik keçmişdir. Birinci Şah Abbas paytaxtı İsfahana köçürdəndə Sahib Təbrizinin ailəsi də oraya köçmüşdür və Sahib Təbrizi də bir müddət burada yaşamışdır. O, sarayda böyük hörmət qazanmış, qüdrətli bir şair kimi, həm də alim kimi tanınmışdır. Amma 2-ci Şah Abbas hakimiyyətə gələndə o saray paxılları, onu gözü götürməyənlər sahibi gözdən salmış və onu demək şahla arasını vurmuşdular. Sahib Təbrizi bir müddət saraydan uzaqlaşmış və Hindistanda yaşamışdır. O Hindistanda da çox böyük nüfuz və şöhrət qazanmışdır. Öz əsərləri ilə dövrün görkəmli bir sənətkarı kimi tanınmışdır. Atası onun görüşünə Hindistana gələndə Sahib Təbrizi də bir müddətdən sonra doğma vətəninə qayıtmış, yenə sarayda nüfuz qazanmış, lakin saray çəkişmələri yenə onu saraydan uzaqlaşdırmağa məcbur olmuş və o bir daha saraya qayıtmamışdır. O, sarayda keçirdiyi illəri qəflətdə keçmiş ömür kimi mənalandırmış və saraylardan uzaq olmağı öz əsərlərində əks etdirmişdir. Sahib Təbrizinin ömrünün sonlarında o öz divanını qaydaya salmaqla məşğul olmuş. Nizaminin, onu da qeyd edək ki, o Nizaminin əsərlərinin üzünü köçürməklə məşğul olmuşdur. Bu da onu göstərir ki, Sahib Təbrizi həm də görkəmli xəttat olmuşdur. O öz divanını Arayiş-i Nicar, Vacib-ül Hifz və Mürətul Cəmal başlıqları altında qruplaşdırmışdır. Və bu özünün əsərlərində Azərbaycanca söhbət, Azərbaycanca bizə gəlib çatan qəzəllərində və digər əsərlərində insani hissləri, insan mənəviyyatının mürəkkəbliyini təsvir etməyə daha çox meyil etmişdir. Xarici tədqiqatçılar da Sahib Təbrizinin yaradıcılığını tədqiq eləmiş. Məsələn, Edyard Braun, Charles Riot və başqaları onun haqqında əsərlər yazmışlar. Məhəmməd Əli Tərbiyyət onun yaradıcılığı haqqında ən dəqiq məlumat verən müəlliflərdən biridir. Bu baxımdan Sahib Təbrizinin yaradıcılığı 17-ci, 18-ci əsrlər Azərbaycan ədəbiyyatında bir ədəbi hadisə kimi qiymətləndirilir. Dövrün görkəmli şairlərindən biri də bu dövrdə yaşayıb yaradan Molla Vəli Vidadidir. Bildiyimiz kimi Molla Vəli Vidadi 100 il ömür sürmüşdür. Molla Vəli Vidadi Azərbaycan ədəbiyyatının xəlqləşməsində, ədəbiyyatın həyata daha yaxınlaşmasında, həyati hisslərin, həyati notların, real görüntülərin poeziyaya gətirilməsində mühüm rol oynayan sənətkarlarımızdan biridir. Yəni, Azərbaycan ədəbiyyatında gedən xəlqləşmə prosesində Molla Vəli Vidadi ilə Molla Pənah Vaqifin adının çəkilməsi mütləq vacibdir. Qeyd edək ki, demək, Molla Vəli Vidadi öz yaradıcılığında
bədbin notlarla çıxış eləyir. Yəni onun şeirlərinin əksəriyyətində, xüsusilə Vaqiflə məşhur deyişməsində Molla Vəli Vidadinin bədbin hisslərə qapıldığı, bədbinliyə meyilli olduğu görünür. Bu da onun həyatıyla əlaqədardır. Molla Vəli Vidadinin mənbələrdə göstərilir ki, Molla Vəli Vidadinin ömrünün bir hissəsi Gülüstan sarayında keçmişdir. Bəzi mənbələrdə göstərilir ki, onu Vaqif bu saraya təqdim etmiş və Molla Vəli Vidadinin burada sarayda qalıb işləməsini məsləhət görmüşdü. Amma sonra o Gülüstan sarayından uzaqlaşmış, bir müddət Gürcüstanda, İraqlının sarayında yaşadığı onun məlumdur. Bunu onun İraqlının oğlu Levanın ölümünə həsr elədiyi mətiyə də sübut edir. Lakin nə üçünsə Molla Vəli Vidadi burada demək, İraqlının sarayında şübhəli bilinir və həbs olunur. Və bütün bunlar Vidadinin yaradıcılığına mənfi təsir göstərir. Qeyd edək ki, Molla Vəli Vidadinin ömrünün sonlarında üç hadisə daha çox mənfi təsir göstərir. Yəni, ağır zərbə vurmuşdu onun ömrünə. Birincisi, yaxın dostu, bəzi mənbələrdə hətta qohumu kimi qeyd olunur, Molla Pənah Vaqifin edam olunması. İkincisi, Molla Vəli Vidadinin gənc oğlunun təsadüf nəticəsində, bir güllərinin açılması nəticəsində ölümü və üçüncüsü onun yaxın dostu Hüseyin xan Müştaqın faciəli ölümü. Bu üç hadisə Molla Vəli Vidadinin qoca çağlarında səhhətinə çox pis təsir göstərmişdi. Molla Vəli Vidadi mədəni, açıq gözlü bir mühitdə böyümüşdü. Onun atası dövrün görkəmli ziyanlarından sayılırdı. Yəni, açıq gözlü, şeirə, sənətə meyilli bir insan kimi öz dövrünün insanları arasında tanınırdı. Molla Vəli Vidadi də məhz belə bir mühitdə böyümüş və şeirə, sənətə güclü rəğbət hissi onda oyanmışdı. O, bu saraylarda keçən ömründən başqa heç yerdə olmamışdır. Doğma kəndi Şıxlıda yaşayıb yaratmış və elə Şıxlıda da 100 yaşında vəfat etmiş, Gəmi Qaya adlanan yerdə dəfn olunmuşdur. Onu da qeyd edək ki, Molla Vəli Vidadi həm xalq şeir üslubunda, həm də klassik şeir üslubunda əsərlər yazıb yaratmışdı. Onun xalq şeir üslubunda yazdığı şeirlər qoşma, gəraylı, bayatı janrındadır. Onun durnalar, sevdiyim, könlümü, düşər və digər rədifli qoşmaları Azərbaycan poeziyasının ən dəyərli nümunələrindən biridir. Onun poeziyasında qeyd etdiyiniz kimi bədbin notlar xüsusi çoxdur. Bədbin notlar çox yer tutur. Bu da onun həyatıyla bağlı idi. Elə ümumiyyətlə qürbət poeziyası həmin dövrdə Vidadidən əvvəl də məsələn, Sahib Təbrizinin də poeziyasında öz əksini tapmışdı. Yəni, ömrünü Azərbaycandan, doğma vətənindən uzaqda keçirməyə məcbur olan və mənəvi, maddi sıxıntılara məruz qalan sənətkarların poeziyasında bu hisslər aydın görünür. Məsələn, onun bir varsağısına nəzər salaq, Dəli Könül, Gəl Əylənmə Qürbətdə, Bir gün olur vətən deyib bağlarsan. Yadlar ilə ömür sürür həsrətdə. Bir gün olur vətən deyib bağlarsan. Oxuduqca qəmli şeiri, qəzəli, köhnə yaraların bir-bir təzəli. Yada düşər, keçən günün əzəli. Bir gün olur vətən deyib bağlarsan. Buradan aydın görünür ki, o qürbətdə keçdiyi günləri çox həsrətlə xatırlayır və doğma vətənini heç vaxt yaddan çıxarmır. Molla Pənah Vaqif, orta məktəbdə siz yəqin ki, məlumatınız var. Onu, ey Vidadi, sənin bu puş dünyada nə dərdin var ki, zar-zar ağlarsan, ağlamalı günü ahirətdədir, hələ indi səndə nə var ağlarsan, deyə onu xoş deyib gülməyə, həyatdan zövq almağa çağırırdı o məşhur deyişmədə. Amma Molla Vəli Vidadi şeirlərinin həmən onun Vaqifə xitabən deyir ki, ağlamaq Allahın kəramətidir.
ağlamaq mürüvvətdəndir, insafdandır. Ona görə də onun mənim şeylərimdə bu ağlamaq notları bədbinsizlər güclüdür. O yazırız ki, ağlamaq ki vardır, məhəbbətdəndir. Şikəstə xatirlik mürüvvətdəndir. Əsli bunlar cümlə mərhəmətdəndir. Olsa ürəyində betər alarsan. Bu da onu göstərir ki, Molla Vəli Vidadi ağlamağı, yəni o bədbinliyi qəflətdə keçən hissləri, qürbətdə keçən hissləri bu cür poetik şəkildə ifadə edir. Həm də onu da qeyd edək ki, bütün bunlar Molla Vəli Vidadinin yaradıcılığında şəxsi kədər, şəxsi həyatdan doğan hisslər, təəssüf hissləri kimi poetikləşmir. Molla Vəli Vidadinin kədəri ictimai kədərdir. Yəni o elin, obanın qayğısını qalan bir insan kimi, onların acılarını, məhrumiyyətlərini görən bir ziyalı kimi bütün bunları görür və narahat olur. Ona görə də o Molla Pənah Vaqifə müraciətlə şeirlərində, daha doğrusu müasirləşməsində, yəni dəyişməsində bunu açıq aydın ifadə edir. Və o ağlaram rədifli qoşmasında göstərir ki, məni belə hər kim görsə, bil ağlar, dağdaş yanar, ulus oymaq, el ağlar, cismim sızlar, gözyaş dikər, dil ağlar, öz başıma yalqız məgər ağlaram. Yəni bu misralan o demək deyir ki, mən öz başımın yalnız özüm üçün ağlamıram. Mənim ağlamağım həm də xalqın, obanın halını görüb dərdlənməyimdən ötürü. Çünki həm qeyd etdiyimiz kimi Vidadinin yaşadığı dövrdə feodal müharibələri, çəkişmələr, qanlı qovğalar, müharibələr xalqın həyatına, güzəranına ağır təsir göstərirdi. Qeyd edək ki, elə Molla Vəli Vidadinin Hüseyin xan Müştaqın ölümünə həsr elədiyi müsibətnamə əsərində də bu hadisələr real boyalarla təsvir olunmuşdur. Hüseyin xan Müştaq Şəki xanı idi. Bildiyimiz kimi o fəcəli şəkildə həlak olmuşdu və bu dövrün bir çox görkəmli ziyalılarına, o cümlədən Molla Vəli Vidadiyə də ağır təsir etmişdi və o tarixi mənzuməsində, müsibətnamə adlanan mənzuməsində dövrün hökmdarlarına xitabən insanları qan dənizində boğan zalimlardan intiqam almağa, insan hisslərlə yaşamağa, xalqı ədalətlə idarə eləməyə çağırırdı. Və bunu da hökmdarlardan poetik misralarla tələb edirdi. Bütün bu xüsusiyyətlərinə görə Molla Vəli Vidadi özündən növbəki klassiklərlə birləşir. Molla Vəli Vidadi həm də bayatı janrında da son dövrlərdə bir neçə onun bayatısı da aşkar olmuşdur. Molla Vəli Vidadinin bayatlarında xüsusilə cinaslı ifadələr, poetik misralar, dərin insani hisslər və s. kimi xüsusiyyətlər diqqəti cəlb edir. Vəliyəm sən adilə, üstdüm sən adilə, dövran mənə zülm etdi, gəlmişəm sana dilə. Burada sən adilə, sənə dilə, sənə dilə qafiyələri cinaslı qafiyələrdir. Və bu bayatıya xüsusi bir gözəllik gətirir. Ümumiyyətlə, Molla Vəli Vidadinin yaradıcılığı Nizami Cəfərovun qeyd elədiyi kimi intibah mərhələsinin, yəni 17-18-ci əsrlər Azərbaycan intibah mərhələsinin bir ədəbi hadisəsi kimi qiymətlidir və bu gündə o öz əhəmiyyətini saxlayır. Biz bayaqki müzakirəmizin əvvəlində qeyd elədik ki, Azərbaycan ictimai-siyasi həyatında bu dövrdə çox ciddi dəyişikliklər baş vermişdi. Mərkəzləşdirilmiş dövlətin zəifləməsi, feodal çəkişmələri ölkəni müxtəlif xanlıqlara parçalamışdı və burada xalq kütlələrinə ciddi zərbələr dəyirdi. Həmin dövrdə Səfəvi hökmdarlarınla Osmanlı arasında, Osmanlı dövlətinin arasında aparılan müharibələr ümumxalq hərəkatını xüsusi təkan verdi və bu dövrdə Cəlalilər üsyanı deyilən bir üsyan baş verdi. Cəlalilər üsyanı tarixi bir hərəkatdır. Bunun başında, demək, üsyanın başında, demək,
halk dastanımızda Çoroğlu dayanır. Çoroğlu dastanı məhz Cəlalilər üsyanının ədəbi, estetik inikasıdır. Demek ki, bu əsərdə, Çoroğlu dastanında qeyd etdiyimiz kimi, Çoroğlunun anadan gəncliyindən ömrünün qocalığına qədər ki bir dövr təsadüf təsvir olunur. İndi bu dastan haqqında biz burada çox geniş məlumat verməyə məqsədə uyğun saymırıq. Nəyə görə? Ona görə ki, Şifa Xalq Ədəbiyyatı dərsində, fənnində bu Çoroğlu haqqında kifayət qədər geniş məlumat var. Amma onu qeyd eləyək ki, Çoroğlu həm xalq yaradıcılığında həm də yazılı ədəbiyyatda bir tarixi şəxsiyyət kimi də səciyyələndirilir. Hətta mənbələrdə Çoroğlu adlı aşıq şairin olduğu və şiirlərinin də məlum olduğu göstərilir. Polyak şərşünası Hodsko, Cənubi Azərbaycandan Çoroğlunun bir variantını yazıya almış və onu hələ 19-cu əsrdə çap etdirmişdi. Ümumiyyətlə, Çoroğlu dastanında Cəlalilər üsyanı xalq kütlələrinin haqq uğrunda mübarizəsini əks etdirir. Burada Çoroğlunun İstanbul səfəri, Dərbənd səfəri, Toqat səfəri, Bağdat səfəri, Qars səfəri və digər səfərləri Çoroğlunun xalq kütlələri ilə birliyini əks etdirir. Dastanda Çoroğludan başqa onun 7777 dərisi təsvir olunur. Çoroğlunun silahdaşlarından Bəlli Əhməd, Dəli Həsən, Eyvaz, İsabalı, Tüpdağdan, Tanrı Tanımaz və başqa silahdaşları əsərdə əsas rol oynayırlar. Ümumiyyətlə, Çoroğlu dastanı 17-ci, 18-ci əsr Azərbaycan şifahi ədəbiyyatında, şifahi epik ənənədə xüsusi yeri olan bir dastandır. Bu dövrdə həm də aşıq, əvvəldə qeyd etdiyimiz kimi, aşıq poeziyası, xüsusən xalq yaradıcılığı, dastan yaradıcılığı bir intibat dövrü keçirir və Abbas Gülgəz, Qurbani, sonra Əsli Kərəm, Novruz Qəndam və digər dastanlar, xalq dastanları məhz həmin dövrdə yaranıb, formalaşır. Bunu da qeyd edək ki, 18-ci əsrdə bir sıra nəsr nümunələri də yaranır və Azərbaycan ədəbiyyatında ana dilli nəsrin ilk nümunələri kimi diqqəti cəlb edir. Biz əvvəlki mühazirədə qeyd eləmişik ki, məsələn, Məhəmməd Füzulinin Şikayətnamə əsəri satirik nəsrin ilk nümunəsi sayıla bilər. Amma bu 18-ci yüzilliyə qədərki nəsrdə ərəf-fars sözləri, ibarələr, səcəli nəsr xüsusi yer tuturdu. Səcəli nəsr, yəni qafiyəli nəsr. Amma bizim bu günümüzə gəlib çatan Məhəmmədin Şəhriyar əsəri, Mir Möhsünün nəslinin tutunamə, Vəli Ərəşinin düzd və qazi, yəni oğru və qazi əsərləri bu baxımdan səciyyəvidir. Yəni burada doğrudur. Hər üç əsərdə folklor motivləri, xalq ədəbiyyatından gələn süjet və obrazlar əsas yer tutur. Lakin xəlqləşmə, sadələşmə, real həyatın təsviri bu əsərlərdə səciyyəvi cəhətlər kimi diqqəti cəlb edir. Məsələn, Vəli Ərəşinin Oğru və Qazi hekayəsindən nəzər salsaq, Oğru və Qazi hekayəsində iki obraz təsvir olunur. Oğru qazı ilə gecə rastlaşır və onun paltarını soyundurur, əlindən alır. Amma oğru burada quldurluq yolunla, çapqınçılıq yolunla yox, ağlı fərasəti ilə qazını öz-özünə soyundurur. Bu da bizim folklorumuzda Qaravəllidə Qaravəllilərdən belə bir Qaravəlli süjeti var. Oradan gələn motivdir. Sərsov qazının yanına gedir və ondan halallıq istəyir. Oğru özünün ağlı fərasəti ilə qazıya qalib gəlir. Axırda qazı onun ağlını, fərasətini görüb, onun qızını ona verir və onunla qohum olur. Yəni, Vəli Ərəşi bu əsərdə sadə insanların oğurluq da olsa həyat
sürdüklerini gösterir. Ve lakin onların ağlı, idrakı, davranışı ile bəzən din xadimlerinin mat koyduklarını gösterir ve bunu real hayatı faktlar kimi gösterir. Yani hayatta belə hadiseler olur ve onu da epik boyalarla təsvir eləmişdir. Bu dövrdə diqqəti çəkən əsərlərdən biri Məhəmmədin Şəhriyər əsəridir. Məhəmmədin Şəhriyər əsərinin Şəhriyər və Sənubər dastanının əsasında yaranmışdır. Yəni xalq dastanının süjetindən əsərin süjeti götürülmüşdür. Əsas qəhrəman Şəhriyardır. Onun demək atasının sövdəgər Salih Tiflislidir. Onun uşağı olmur, uzun müddət nəzir niyaz verir və bir dəfə soğanlıqda iki uşağı ölümdən xilas elədiyinə görə bu nəzir niyazdan sonra onun oğlu demiş Şəhriyar doğulur. Şəhriyar gəncliyində yuxuda butu alır. Bu Kirman bəylər bəyisinin Cahangir xanın qızı Sənubərə vurulur. Eyni zamanda Sənubərə də buta verilir. Butasının ardınca Kirmana gedən Şəhriyar yolda Şamaman bəyin, Pərzaq kimi obrazlarla rastlaşır. Onlar onun gözəlliyini, ağlını, fərasətini görüb ona ailə qurmağı, onunla evlənməyi təklif eləsələr də o bununla razılaşmır. O bütün çətinliklərdə sinə gəlir, çətinliklərdən qorxmur və öz sədaqətinlə sevgilisinə vəfalı olduğunu dəfələrlə sübut edir. Məsələn, Pərzad onun həm gözəl, daxili, həm də mənəvi gözəlliyini görüb ona evlənməyi təklif edir. Oğlan, qal bizim ölkədə, cavan, al məni, al məni. Mənim tək gözəl tapmazsan, valla, al məni, al məni. Deyə ona müraciət edir. Amma sonda onu çox həddindən artıq öz əhdinə sədaqətini, vəfasını görür və öz fikrini dəyişir. Yəni, ona artıq bacı gözündən baxır. Sevirəm yarı yoldaşı, olaram sirrin sirdaşı, gəl ol Pərzadın qardaşı, bacı bilməni, bilməni deyə onu, demək, bacı kimi əzizləyir və ona da kömək edir. Ümumiyyətlə, dastan, xalq dastanlarında olduğu kimi nişbin bir sonluqla bitir. O Şəhriyar uzun çətinliklərdən sonra Şah Abbasın sarayına düşür. Şah Abbas, deməli, bir işçi qəzadan ola təğir etmək olmaz deyə Şəhriyarı Tiflis bəylər bəyisi təyin edir və finalda Şəhriyar Sənubərlə bir-birlərini qovuşaraq xoşbəxt həyat sürürlər. Qeyd edək ki, bu dastanın məzmunu xalq dastanlarını xatırladır. Yəni, bildiyimiz kimi xalq dastanlarının süjeti əsasən 4 mərhələdən ibarətdir. Birinci mərhələ qəhrəmanın qeyri-adi doğuluşu. İkinci mərhələ, demək, buta verilmə prosesi. Üçüncü mərhələ, qəhrəmanın öz yəni aşiqin öz sevgilisinin dalınca, putasının dalınca yollanması, müəyyən çətinliklərlə qarşılaşması və dördüncü mərhələ onun bu çətinliklərdən çıxaraq sevgilisinə qovuşması, müsabiqə. İndi bəzi dastanlarda, məsələn, Əsli Kərəmdə bu dördüncü mərhələ bədbin nəticə ilə, faciə ilə bitir. Amma Abbas Gülcəzdə, Qurbanidə, Novruz Qəndabda və digər dastanlarımızda bu bir qayda olaraq əsərin sonunda aşıqlar bütün çətinliklərdən keçərək kamilləşir və öz sevgililərinə qovuşurlar. Məhəmmədin Şəhriyər əsərində də bu demək süjet xalqdan gələn ənənə özünü qoruyub saxlamışdır. Qeyd edək ki, əsərin dili çox, yəni xalq danışıq dilində yazılmışdır. Burada hadisələr Şah Abbasın dövründə baş verir. Bildiyimiz kimi Şah Abbas bir sıra folklor mətnlərində olduqca ədalətli bir şah kimi təsvir olunur. Burada da ədalətli şah kimi təsvir olunmuşdur. Dastanda maraqlı cəhətlərdən biri də, yəni 17-ci, 18-ci əsr nəsr nümunələrini həm də ədəbiyyatımızı səciyyələndirən cəhətlərdən biri də hadisələrin əsasən Azərbaycan ərazisində cərəyan eləməsidir. Doğrudur. Burada Şəhriyar bir sıra ölkələrdən keçir, Kirmana yollanır, sevgilisini orada tapır və s. Amma burada əsas hadisələr, demək,
Gəncədə, Kirmanda, Qazaqda, Tovuzda, Zəyəmdə, Soğanlıqda və yəni bu Azərbaycan ərazisində olan yerlərdə baş verir. Nəzm hissəsi əsasən qoşma, gəraylı, qəzəl və müxəmməslərdən ibarətdir. Bütün bunlar onu göstərir ki, Məhəmməd istedadlı bir sənətkar olmuşdur. O istedadlı bir sənətkar kimi xalq yaradıcılığından, sənətkarlıqla bəhrələnmiş və nəticədə belə bir gözəl əsər yazmışdır. Həm də klassik ənənədən o bəhrələnmişdir. Çünki burada qəzəlləri, müxəmməslərin olması onun dastana daxil elədiyi, daha doğrusu öz əsərinə daxil elədiyi bir yenilik kimi diqqəti cəlb edir. Bu dövrdə diqqət çəkən nəsr nümunələrindən biri də Mir Möhsün Nəsrinin Tutunamə, Lisan-ı Tir, Quş Dili əsəridir. Bu Tutunamə əsəri Cavad xanın sifarişinlə yazılmışdır. Qeyd edək ki, Lisan-ı Tir əsəri Nəsrinin klassik şərq, o sıradan Azərbaycan ədəbiyyatına dərindən bələd olmasını, ərəb və fars dillərində əsərlər yazmasını, mükəmməl bilməsini göstərir. Əsərdə Tutinin dilindən bir sıra maraqlı əhvalatlar danışılır, səslənir. Əslində, quşların dilinlə insanlara allegorik, əxlaqi didaktik, səvcidə nəsihətamiz ruhlu nəsihətlərin verilməsi müxtəlif nağınlarda, o cümlədən əsərlərdə, klassik şairlərin əsərlərində əks olunmuşdur. Burada da o, ana dilli klassik nəsrin nümunəsi kimi quşların dilinlə, tutunun dilinlə bir çox əhvalatları nağıl edir. İnsanları düzlüyə, mənəvi saflığa, gözəlliyi qiymətləndirməyə çağırır. Eyni zamanda o, Mir Möhsün Nəsr dövrün qabaqcıl bir ziyalıcısı kimi zülmü, zalımı, haqsızlığı, ədalətsizliyi kəskin şəkildə pisləyir və ona qarşı çıxır. Bu əsərdə nizami ənənləri, füzuli ənənləri də duyulur. Əsər özünə məxsus səciyyəsinlə, özünə məxsus məzmununla füzulu, xüsusilə füzulu ənənəsini özündə daşıyır. Qeyd edək ki, Azərbaycan ədəbiyyat tarixində füzulinin Hədqiqət-i Süadə əsərində səcəli nəsir, səcili nəsir, yəni qafiyəli nəsir xüsusi bir mərhələyə, xüsusi bir zirvəyə çatmışdır. Lisan-ı Teyirdə Füzulinin bu məşhur nəsr əsərinin təsiri, yəni burada qabaqcıl ideyalar, insanlığa mənəvi insanlığın mənəvi yüksəlişi və s. ideyalar bu baxımdan Lisan-ı Teyirdə də duyulur. Bütün bunları yekunlaşdıraraq onu deyə bilərik ki, 17-18-ci əsr Azərbaycan ədəbiyyatı, yeni dövr Azərbaycan ədəbiyyatının tərkib hissəsi kimi dövrün ziddiyyətlərinə, ictimai sosial gərginliklərə, feodal çəkişmələrinə, müharibələrə baxmayaraq inkişaf dövrü keçirir və yeni meyllərlə zənginləşirdi. Biz bu meyilləri yeni nəsr əsərlərinin yaranmasında, realist meyillərin güclənməsində, xəlqi poeziyanın intibat dövrü keçirməsində, folklorun yazılı ədəbiyyata təsirində və s. xüsusiyyətlərdə görürük və onları bu cür də səciyyələndirmək dövrün ədəbi mənzərəsini, onun xüsusiyyətlərini ümumiləşdirmək deməkdir. Diqqətinizə görə çox sağ olun.